Xiyabandasız. Biz yenə də maraqlı bir mövzumuzla, qonağımızla sizin qarşınızda ümid edirik ki, maraqlı bir dəqiqələr yaşadacağıq. Biz artıq sosial şəbəkə aktivləşdikcə, sosial şəbəkədəki dostlarımızın paylaşımlarına diqqət etdikcə görürük ki, son zamanlar bir trend var. Hər kəs əlində bir smoothie şəkil paylaşır. Hər gün mən bu detoksa və yaxud da bu dietaya başladım, çox yaxşı effekt gördüm deyə bir məsləhətlər oxuyuruq və belə başa düşürük ki, hamı deyəsən dietoloqdur və bu səhv dietalar nəticəsində biz ağırlaşmalara nəticələndirə bilirik. Bugünkü qonağımız elə məhz bu barədə bizə məsləhətlərini verəcək ki, biz hansı dietadan əksinə mənfi təsirlər əldə edə bilərik. Fərhad Burzu, endokrinoloq qonağımızdır. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Yaxşı olun. Təşəkkür edirəm. Çox sağ olun. Elə biz əvvəldə də onu qeyd elədik ki, bəzən biz hər hansı bir blogerin bloqunda və yaxud da saytda çox rahatlıqla hər hansı bir dietanı oxuyuruq. Gündə bir dieta çıxır, müxtəlif vədlər verir bizə. İnsanların da bir deyəndə ki, nəyə görə siz bu bloqlardakı dietanı götürürsünüz? Bir alibisi var. Bizim imkanımız, maddi gücümüz ona çatmır ki, hələ gedib bir dietoloqa da xüsusi bir məbləğ ödəyib özümüzə dieta tətbiq edək. Yaxşı, bax, sərfəli büdcəsi, daha doğrusu sərfəli dieta axtaran və büdcəsi çatmayan insanlar da onlar dietoloqa gedə bilmirlər. Məhz konkret olaraq hansı mənbələrə müraciət etsələr, təhlükəsiz dietadan xəbərdar ola bilərlər. İlk öncə bəzi iki nüansı qeyd etmək istərdim. Bir insanın diyet eləmək istəmə ehtiyacı meydana çıxmalıdır ki, bu insanın hansı növ diyet ehtiyacı var? Ümumiyyətlə, diyet ehtiyacı varmı? Niyə diyet edir? Bəli. Düzdür, havalar isindikcə əslində bu xanımların daha böyük bir problemi olaraq qabarır. Yəni, diyet eləmək ehtiyacını insanlar həkimlərdən bilmələri lazımdır. Bir insan müraciət edir həkimə, həkim müayinə edir və məlum olur ki, bunun bu qidaları daha az, bu qidaları daha yetəri qədər istifadə etməsi lazımdır. Və ümumiyyətlə, bədən kütlə indeksi, piqatının vəziyyəti, ümumiyyətlə, orqanizmdəki olan metabolik durum müəyyən olunur. Bilirsiniz, 10 il bundan qabaq və 20 il bundan qabaq dediyimiz bu qidalanma ilə qədər çox da bir problemlərimiz bəlkə də yox idi. Biz mövsümdə bir neçə dəfə qida, yəni bir növ qidalardan, məsəl üçün alma və ya bir armud yedirdik, bir neçə də bizim üçün yetərli olurdu. Çünki o meyvənin, o tərəvəzin içində bizim bədənimiz üçün yetəri qədər maddə var idi. Zəngin idi. İndi elə deyil. Biz isə bütün mövsümü, hətta bizim uşaqlardan soruşsaq ki, məsəl üçün, filan meyvənin çıxma zamanı nədir, bilməz bəlkə də. Və ya hansı mövsümdə, hansı nə var, hansı qidalanma, qidalar yemək lazımdır, bunu təyin edə bilmirik. Yəni, ən əsas məsələ ondan ibarətdir ki, qidalanma tərzimizi, yəni bir insanın dietoloqa və ya gözü bağlıca hər hansı bir diet menyusunu eləməyi bizim üçün çox ağır bir problemlərə gəlib çıxardır. Nəticədə 3 aylıq dietdən sonra biz ciddi dəri problemləri, ciddi saç problemləri, dırnaqlar. Düzdür, son zamanlar çox da dırnağa ehtiyacı yoxdur. Xanımlar bunu daha başqa vasitələrlə üzərini örtə bilirlər. Amma dırnaqlarda çox ciddi problemlər meydana çıxır və biz ondan sonra aylarla o bitmiş depoları bərpa eləməyə çalışırıq. Yəni, hər bir kəsə spesifik diyet uygulanması bu daha çox məqsəd uyğundur. Və hər keçən gün, əslində bir şey qeyd eləmək istəyirdim. Qidalanma son dövrlərdə biz 20 il bundan qabaq Amerikan kinolarında bunları görürdük ki, insanlar qidalanma ilə qədər hətta marketlərdən qutularla vitaminlər, minerallar alırlar. Bizim üçün şey gəlir, çox bayağı gəlirdi ki, bu necə ola bilir ki, yəni axı yeməkdə hər şey var. Biz də eyni şeyə doğru gedirik. Yəni bir az daha gəldik, çatdıq o durumada. Qidalarımız standartlaşıbdır. Xanımlarımız əslində burada çox böyük yük qadınlara düşür. Yəni, ən böyük yük məsuliyyət qadınlara düşür. Bizim qadınların sevgisi əslində ən böyük bizim mane triktörədir. Bizim qadımız soruşduğu zaman nə bişirin? Hı hı. Bəli, əgər xanım hər gün nə bişirimi düşünürsə, demək ki, ciddi surətdə bir qidalanma pozğunluğu var. Hı. Bir ailədə qidalanma mədəniyyəti oturmayıbdır. Bu qidalanma müasir dövrdə bu biznes bir plan olmalıdır. Xanım bilməlidir ki, hansı dövrdə yaşayır, hal-hazırda hansı qidaların qidalılığı var.
qidaların mövsümlüyünə çox diqqət yetirilməlidir. Qidaların biz bilirsiniz, kalori verməyə çalışmamalıyıq. Biz qidaları çeşidliyini verməliyik. Biz dəmir verməliyik, biz sink verməliyik, biz magneziyum verməliyik, biz kalsium verməliyik, biz vitamin D verməliyik. Çox fərqli bir rituallar formalaşıbdır. Yəni bu ritual 20 il bundan qabaq yox idi. Yəni eyni zaman biz biraz xalq olaraq mərasim pərvər xalqıq. Biz sevirik. Nə bilim, aş burdan gəlsin, nə bilim, dolma burdan gəlsin, sıralama pozursun. Doktor, məhz bunun nəticəsi də dilimizə dieta sözü gəldi. Əvvəl biz sadəcə pəhrizi bilirdik. Səhhətində hər hansı bir narahatlıq yaranan, deyək ki, xəstə olana pəhriz yazılırdı. Bir də bildiyimiz qədərincə sizin dediyiniz kimi mövsümə uyğun sağlam qidalanma var idi. Bəh. Yəni əslində mənim heç bir şikayətim yoxdursa, sadəcə sağlam həyat tərzi sürməliyəm ki, mən bir şeydən çox yeməməliyəmsə, bunun da adı dieta deyil. Bu sadəcə sağlam qidalanmadır. Çünki artıq Hipokrat özü demişdi ki, imkan verin qidanız sizi müalicə eləsin. Məhz bu dediyiniz qadınların dəbə gətirdiyi dietadan sonra həyatımızda bir qarışıqlıq yarandı və deyək ki, sağlam qidaları belə artıq bizə dieta adı altında həkimlər tətbiq edir ki, bəlkə biz dieta adı üçün bu cürə qidalanaq. Orada bir də qan qrupuna görə qidalanma meydana çıxır. Dəbdimi, dietadımı, müalicədimi, sağlam qidalanma metodu, nədir bu qan qrupuna görə qidalanma? Ümumiyyətlə, dietoloqların müasir dövrdə qan qruplarına görə, bədən tiplərinə görə, hətta mən sizə bir söz deyim, yəni insanlara belə, biz məsəl üçün pasient gəldiyi zaman hətta biz soruşuruq, hansısınız, hansı bölgədənsiniz? Yəni insanın bölgəsinə görə, genetikasına görə, məsəl üçün soruşuram mən, siz günorta yeyənsiz yoxsa axşam yeyənsiz? Yəni ailə mədəniyyətinə, tradisiyalar, hamısı, ənənələr, yəni bu insan qazaqlıdırmı, bu insan cənubludurmu, lənkəranlıdırmı? Mətbəxin nəylə zəngindir əsasən? Mətbəxin nəylə zəngindir, mən nəyi kəsib, nəyi verməm lazımdır? Hə, avtomatik olaraq bəlli olur ki, bu filan bölgədəndir, filan bölgədə filan qidalara daha az istifadə edilir, istisnalar mümkündür və bütün bunları, bəzi şeyləri istisna, bəzi şeyləri menüya daxil eləyib, amma təbii ki, müasir tələbətdə biz bunlar hamısını qandan təyin eləyə bilirik. Hə, digər bir məsələ var, sadəcə qidalanma deyil. Qidaların hansı mövsümlüyünü, hansı qidaları, hansı şəkildə? Biz məsələn, xalq olaraq tərəvəz yiyən xalq deyilik çox. Biz su içən xalq deyilik. Biz qaranlıq otaqları sevirik. Biz tünd paltarları sevirik. Biz avtomobilləri hər yerdə plonkalayırıq ki, günəş düşməsin, vitamin D gəlməsin. Günəşli Azərbaycanda yaşayırıq, amma günəş tapa bilmirik. Vitamin D əskiliyi də yaşayırıq. Bəli, biz yataqlarımızı çəkirik küncə, aman günəş bir də düşməsin. Sonra gəldiyi zaman... Pəncərələrimizi bərk-bərk bağlayırıq. Bəli, günlüklər hazırlayırıq. Soruşursan, xəfəng deyə bir şey yoxdur. Havalandırmanın ən ideal variantı xəfəngdir. Yəni, temperatur, nəfəslik, bəli. Temperatur dəyişmədən. Bu tradisiyalar, bu ənənələri biz tormozlamağımız lazımdır. Niyə görə? Çünki müasir dövrdə biz bal arısına dönməliyik. Xüsusilə də analarımız. Çünki bir almadan əldə edəcəyiniz bir vitamini biz onu tapa bilmirik. Biz alma aldığı zaman... Kompot edirik. Kompot eləyirik, o zaten qidalar. Yəni, tərəvəzlər soruşuruq, kök yiyirsinizmi? Hə, pişirib yeyirəm. Kərəm yiyirsinizmi? Dolmada yeyirəm. Noxud yiyirsinizmi? Düşəndə, dolğanın içində bəlkə də 2 dənə, 3 dənə. Lobya yiyirsinizmi? Yox. Brokoli heç yoxdur. Və s. balıq məhsulları, bilmirəm, tənbəllikdəndir ya nədəndir? Biz, yəni, balıq, yəni, Azərbaycan balıq ənənəsi olan bir xalqıq biz. Bizim balığın çox fərqli çeşidi var və bizim balıqlar, yəni, qidalarımız, yəni, dəniz məhsulları, yəni istəyir Türkiyədə, istəyir Avropadan çox daha keyfiyyətlidir. Balıq ənənəmiz də gedibdir, buzlu balığı sevirik, bişirilmiş, saf, yəni bu çox bahalı deyil ki, tərəvəz salatları heç yemərik. Yəni yemək bir də tradisiyalarımızda, ənənələrimizdə də pozulubdur. Xanımlar, mən düşünürəm ki, bir qadın bir biznes plan yazmalıdır ki, övladlarım bu həftə çərəzlər yedimi, bu həftə hansı tərəvəz yedimi, o çuğundur yedimi, o bal yedimi, balığın kütümü, kefali, hər bir cürü illa da çox bahalı asetini yeməyə məcbur deyilik. Yəni, fərqli çeşidləri lazımdır. Pomidor aldığımız zaman yəni, sadəcə zirə və ya xaçmaz olmasın, hərəsindən az-az alıb, yəni biz oradan tapmalıyıq bir bal arısı kimi övladımıza verək. Övlad tərbiyəsində də çox böyük bir nüanslar var.
biz övladımıza soruşuruq ki, siz nə yiyəcəksiniz? Övladımız bizə, yəni övladın mətbəxdə heç bir haqqı olmaması lazımdır. Aha. Biz müəyyən bir yaşa qədər övlada ye, ye, ye deyirik. Müəyyən bir yaşa gəlir, biz onu artıq yedirtməyi öyrətmişik və biz deyirik, yemə, yemə, yemə. Yəni buna gərək yox idi. Övlad acdığı zaman yeyəcək, amma bilməlidir ki, övlad yemək seçimi etmə haqqı yoxdur. Evdə bir qanun olmalıdır. Yəni mənim övladlarım mətbəxdə, masada valideyn ana bilir və ana uyğun şəkildə planı var ananın ki, bu həftə menyu olmalıdır. Uşağın sevmədiyi yemək bir şey olmamalıdır. Ola bilməz, uşağın ağzında da yoxdur. Sevdirməyin yolunu tapmaq lazımdır. Bir plus bir digər bir məsələ var. Valideynlər nəyi sevmirsə, uşaqlar da onu sevməzdir. Valideyn... Çünki pişirmir axı. Bəli. Bir də uşağın yanında mən bunu sevmirəm ifadəsi deyilir. Uşaq da öyrənir ki, ümumiyyətlə bu qidanı sevməmək olar. Yəni, ailələr gəlir məsəl üçün, biz balıq yemirik, biz dana əti yemirik, biz filan... Bu necə ola bilər ki? Sizin övladınız xəstə olacaq, sizin övladınız erkən osteoporoz olacaq, sizin övladınızda çox ciddi vitamin, mineral... Süd içmirsə uşağa. Bəli, 15 yaşında tüklü qızlar olacaq, saqqalı qızlar olacaq, süd vəziləri böyümüş, ginekomastiyalı oğlanlar olacaq. Gəlirlər bu xəstə, ikincili cinsi əlamətlər formalaşmayacaq. Övladlarımızı biz o haqqı verməməyimiz lazımdır. Bilirsiniz, biz dedik, bəli, demokratiya çox gözəl, amma bəzi şeylər bunlar sərhədli olmalıdır. O haqqı verdiyimiz zaman biz övladlarımızın qidalanma rasionunu pozuruq. Sevgimiz dedim az öncə, qadınların sevgisi bizim ən böyük ziyanımızdır. Qadın geri icazə verməsin övladına ki, ona nəsə seçsin. Burada qəti qaydalar qoyulmalıdır. Qəti qaydalar qoyulmalıdır. Sən brokoli bişibsə, bəli, brokoli yeməniz lazımdır. Bəli, bəzi istisnalar var, ad günü var, həftə sonu durumları var və s. Uşaqlara tort yedizdirirlər, doktor. Onu da soruşum, mövzumuzdan kənara çıxırıq biz. Amma uşaq qıdası maraqlıdır. Bax, uşaqlara çox vaxt tort, ad günləri təşkil edirlər, kremalı tortlar verirlər. Bunu nə qədər... Və indi xüsusi hazırlanan tortlarla... Üstündə nəsə belə bir, hə, adını unutmuşam. Qalın belə bir plonkalı, belə bir çox dəsizlikat bir şey vurulur. Yəni, nə qədər ziyanlıdır uşaqlar üçün? Bilirsiniz, təbii ki, bilirsiniz, söhbət ziyanlı deyil, xeyirli deyil. Xeyirli deyil. Yəni, biz övladımıza çox gözəl, fərqli bir salat düzətsək və ya tərəvəzli, fərqli bir gözəl. Uşaqlar və kişilərin əslində gözləri gözəliyi istəyər. Çox fərqli bir qidanı, fərqli bir qabda, fərqli bəzəli şəkildə, təqdimat. Elə bir şəkildə təqdim oluna bilər ki, və yəni onu bir bayrama keçirlər. Uşaqlar bilərlər ki, məsəl üçün, bizim övladımız eyni zamanda, bizim indi ən kiçiyimizdə də eyni sıxıntı yaşadıq. Amma biz təqdimat öncədəndən deyirik ki, biz sabahların filan qidanı yiyəcəyik. Anamız bizə filan salatı eləyəcək. Hamı övladlar böylər bilirlər, məsəl üçün, belə bir şey yoxdur. Və təqdim etmək lazımdır övladımıza ki, bu şəkildə deyil. Və biz bilirik ki, valideyn, uşaqlar ciddi sürətdə əmindirlər ki, onlar yemək seçə bilməzdir. Biz uşaqcan yemək seçməzdik ki. Anamız nəmişdir, onu da yerdik. Bilirdik və biz onu yerdik. Yəni, seçmə pis bir şeydir. Bizim övladlarımız bunu bilirlər və bu pis bir şey olduğuna görə bilirlər ki, onlar seçməyə başladıqları zaman evdə müəyyən embargolar ola bilər. Yəni, internetə çıxışda və ya əyləncədə çıxışda və əksinə, yəni, hər şeyi, çeşidləri yeməyən, yəni, məsəl üçün, deyək, biz müəyyən yumurtalar falan var, uşaqların istifadə elədik. İstifadə edirik, biz də hədiyə alırıq, amma onlar bilirlər ki, onun şokoladını yeməmələri lazımdır. Doktor, mən istəyərim sizdən soruşmaq dükan dietası haqqında. Ətrafımda çox insanlar var, ailəlikcə hətta dükan dietasına əməl eləyənlər var. Çəki itirib bir müddətdən sonra yenidən çəki yığanlar var. Hətta yeni yetmə uşaqları dükan dietasına tuturan valideynlər var. Nədir dükan dietası və nə qədər ziyanlıdır? Doğrudurmu dükan dietasına müraciət etmək? Daha bol zülallı bir dietadır. Yenə də bir şey əlavə eləyim. Dieta dediyimizdə bu müvəqqəti olunan bir haldır. Uzun müddət eyni cinsli qida qəbul eləmə digər cinsindən olan mineralların, vitaminlərin daxil olmasının qarşısını alacaqdır. Diet
insanlar eləyə bilirlər, amma diyet arası fasilələr olacaqdır. Və bu fasilələrdə ümumiyyətlə orqanizmin hal-hazırdakı dövrdə ehtiyacı, bəli, zülala ehtiyacımız var. Amma zülala, məsələn, cukan diyetası eləyir, protein qəbul etmək lazımdır. Amma proteini gözəlcə bişmiş, həzm olunmuş şəkildə qəbul etmələr lazımdır. Bir nüans deyim, məsələn, yağları, problemlərimiz yağdır. Hər kəs öz yağını əritmək istəyir. Yağların əridilməsi üçün zülal olmalıdır. Cukan diyetasının əsası odur ki, bu zülallar fonunda yağlar fiziki aktivlikdə olduğu zaman parçalanır. Təbii ki, bu qısa bir müddətdə olunmalıdır və bədəndə, əgər biz xüsusi növ bir diyet eləyiriksə, ara dövrlərdə fərqli növ mineralları, fərqli növ vitaminləri, fərqli növ tərəvəz növlərini, göyərtiləri yeməyimiz lazımdır. Ki o yetməzlik, ən çox bu dəqiqə deyim istə, çox ciddi dəmir defisitimiz var insanlarımızda. Vitamin D deyil, əsi kimi deyil. Yəni, insanlar bu qədər qapanırlar və dəniz məhsullarını qidalanırıq. Yəni, onu da məhv olmuş şəkildə qidalanırıq. Vəhşi içində qızardıb, yanmış yağlarda məhv olmuş. Yəni, onu daha belə, necə deyim, ədəbli şəkildə, daha bişmiş, məhv olmamış şəkildə istifadə etsək və yediyiniz bu şey xeyirli olmasını diləsək, daha gözəl olmazmı? Biz diyetadan danışdıq və səhv diyetanın fəsadlarından danışmamışdan öncə bir də onu danışmaq istəyərdik ki, ümumiyyətlə hər hansı bir diyetanı etməmişdən, tutaq ki, insan qərar verib ki, yox, mən özüm diyeta eləyəcəm. Oldu, yaxşı. Bəs bu diyetadan öncə hansı tibbi müayinələrdən insan keçməlidir ki, bu diyetaya başlaya bilər ya bilməz, bunun bir qərarını verə bilsin? Ümumiyyətlə, daha ağıllı davranıb, biraz daha əslində internetdə biraz sistem eşələnib, o diyet zamanı itiriləcək mineralların və itiriləcək faktorları təyin eləmək və o faktorlar təyin eləmək ki, bədənin buna qan analizləri vermək, bədənin bu haldan sonra hansı vitamin, hansı mineral, hansı nə bilim, proteinmi və ya soyalarmı, paxla kimlərmi və bunların yetməzliyi təyin olunmalı və ona uyğun, yəni əgər birinci o depo bərpa olunmalı, ondan sonra bu vitamin yetməzliyi və ya bütün o yetməzliklər bərpa olunduqdan sonra bu dieta uymaq lazımdır. Yenə təkrarlayayım, yəni öncəsində, lap öncəsində araşdırılmalıdır. Bu insan necə bir ailədə böyüyüb, necə bir öncədən tradisiyalar, ailə nələr olubdur və ailə necə bir ailə mədəniyyatı olubdur, hansı diyetləri indiyə qədər eləyibdir, məsəl üçün, hansı müalicələr olubdur, nədən əməliyyat olubdur və s. və axır. Və hamiləliklə qadınlara, qadınlar daha çox maraqlandırdığı üçün hamiləliklər olubdumu, deyilmi, menstrual sikl nə dərəcədədir və hamiləliklər arasında nə dərəcədə aralar dardır. Çünki bədən övladına dölə hər şeyi verir və bədən yetməzliyə girir. Digər bir nüans, biz xalq olaraq övladlarımızla dalbadal planlayırıq. Yəni, 1-2 il yəni, o fərq olur və bədən bərpa olunmur. Zaten biz övlad olan kimi sırazı hamiləlikdə əldə etdiyimiz kilonu itirməyə çalışırıq, diyetə otururuq. Əksində əslində doğru deyil, çünki övladı, yeni növbəti övladı hamiləliyə planlamaq üçün ən azı 6 ay, ən azı 1 il vaxt lazımdır ki, normal qidalanma. Normal qidalanma şirniyyat yemək deyil, tort yemək deyil, kabab, dolma, plov, aş, bozbaş deyil. Biz tərəvəzləri yetəri qədər məhv etməmiş şəkildə yeməliyik. Çuğundur bişmiş halda, yəni bir xalqıq biz. Çuğundur yeyirsən mi? Bəli. Bişirib yeyirəm. Borşun içində. Mən çiğ sevirəm çuğundur. Bəli. İdealdır, təbii ki. Borşu yediyimiz zaman başdan ayağa şlaqdır onun o iç halatı. Sadəcə suyunda bir şey var. O da o qədər qaynayıb ki, onun içində məhv olubdur. Yəni, bir də tərəvəzlərə qarşı yaşıllıqlar. Məsələn, göyərtlərimiz bizim çox dadlıdır. Məsəl üçün, fərqli, məsəl üçün, Azərbaycanlıların, məsəl üçün, bir türklərdən və ya digər xalqlardan fərqli olaraq bizim çox ciddi bir tərəvəz ənənəmiz var ki, unudulur.
Biz, mən məsələn sosial şəbəkədə paylaşıram bunu. Düzdür, qidalanmaq, paylaşmaq çox etik olmasa da, amma yəni insanlara biz elmli insanlar, biz təhsilli insanlar göstərməliyik ki, bax mən bunu yeyirəm, mən bunu içirəm. Bunu tövsiyə, yəni mən böyük bir mən kiməm ki, sıradan bir həkiməm, kitablar oxuyub insanlara tövsiyə edirik biz. Sadəcə olaraq bunun yaxşı olduğunu insanlara anlatmağımız lazımdır. Çünki elmi texniki tərəqqi olubdu 30 ildir və bu 30 ildə o qədər çox şey dəyişib ki, biz insanlarımıza çatdırmağa gecikmişik. Kitablar yazılmayıb bu barədə. Doktor, tamaşaçı sualı var, onu səsləndirmək istəyirəm. Tamaşaçımız soruşur ki, sağlam qidalanıram deyərkən dondurulmuş ətdən və toyuqlardan, broiler toyuqlarından istifadə etmək nə qədər məsləhətlidir? Təbii ki, tövsiyə edir. Yəni, ümumiyyətlə, dondurulmuş qidalar istifadə eləməyik. Yəni, o qədər miqdarda almalıyıq ki, təzə-təzə hazırlayıb, daha sonra tükətib, daha sonra bir də yenisini alaq. Düzdür? Bir də broiler toyuqlarından dietada çox istifadə edir. Demək olar ki, istifadə etməməyə çalışıq. Yəni, biz diet eləmək çox ucuz bir şeydir. Və diet eləmək, yəni diet dediyin zaman qadın düşünür və ya kişi düşünür və ya uşaq düşünür, yenə də ac qalacam mən, yenə də aclıq krizləri. Bu belə deyil. Diet eləmək çox və gözəl. Yəni, qurban olmayan birisi həqiqətən diet eləyə bilməz. Ağzın dadını bilməsi lazımdır. Ağız dadı insanın beyinə, beyin qabığına tabi olan bir şeydir. Sadəcə biz o stimulu ona verməliyik. Biz bilməliyik ki, bugün abeddə filan, günorta yeməyində, naharda filan yeməyi yiyəcəyik və bu filan yeməyi yemək üçün öncədən nə stimul verməliyik özümüzə. İmpulslar. Bəli, biz sadəcə yenidə qeyd edelim, ənənəviyik və görüşəndə belə deyirik ki, görüşək, artıq görüşək ifadəsi qalxıb, oturaq da deyir. Yəni, olmazmı ki, biz yeriyək? Aha, birlikdə yeriyək. Yəni, inadı oturmağımız mı lazımdır? Bəli. Oturan kimi tendensiya gəlir. Yemək, plov, kebab, dolma, çay, ədəbiyyatdan bildiyimiz müsəlman aşxanası, tort. Bəli, ən axırda da tortla bağlayırıq. Mürəbbə, ondan sonra hey, o mimoza salatı, paytaxt salatı, aman. Gicəllənə-gicəllənə evə gəlirik. Biz qidalarımızın yarısını səhər yemək əvəzinə axşam yeyirik. Axşam yeyirik. Biz axşam yeyən xalqıq. Biz ənənəvi bir xalqıq. Yəni Avropalılar düğünlərini, toylarını günorta edirlər, biz axşam yeyirik. Axşam ciddi şəkildə yeyilməyəcək şeylər yeyirik və gicəllənə-gicəllənə evə gəlirik və təəssüf ki, birbaşa yatırıq. Ki, bəlkə səhər. Yazıq bədən. Bəlkə qalxarıq, bəlkə yox. Bizim vaxtımız çox azdır. Biz çox istəyərdik ki, siz bizə bir neçə artıq tərəvəzin. Artıq vaxtımız da yoxdur. Mən göyərtini ailəmizə necə sevdirdiyimlə bağlı istəyərdim sizə bir bölüşüm. Bəlkə səhv düz eləyirəm. Göyərtləri təzə tər halda doğrayıram və onun içərisinə ya nar əzməsi, ya limon döküyürəm. Çox turş eləyirəm. Və içərisində çiy soğan. Yəni, bunu sadəcə yeməyin yanında yeyirik. Göyərtini çox rahatlıqla yenir, çünki artıq o turş olur. Onlara quru gəlmir. Sumaq tamamilə doğrudur. Məsələn, bizim evdə dəmirin sorulmağı. Bağlayıram bu fikrimi. Qulançar məsəl üçün çox sevdiyimiz bir qidadır. Azərbaycanda bitirir. Azərbaycan Avropada çox sevilir. Asparagus deyirlər. Bizimkilər daha incədir və daha dadlıdır. Bizimkilər daha bənövşəyidir. Bəzi Gəncə tərəfində və biraz da Şamaxı tərəfdə biraz daha quru iqlimi sevir. Biz məsəl üçün istifadə edə bilmirdik. Təbii ki, stimul, stimul, stimul artıq ucuz da deyil əslində. Yəni biraz daha bahalıdır. Yəni bir dəstəsi bir manat, iki manat. Pərpətöyün adlı bir bitki var deyirlər, çox xeyirlidir o. Biz məsəl üçün evdə bunu, yəni bu adəti, bu qədər bu halı da deyil əslində. Hamımızın iştahı açıldı və nahar vaxtı. Gedir nahara. Təşəkkür edirik, minnətdarıq. Xatırladaq ki, biz düzgün diyetanı necə etmək lazımdır. Onunla bağlı danışdıq. Fərhad Burzu bizim bugün endokrinoloq qonağımız idi. Sağ olun. Təşəkkür edirik. Sağ olun. Dik tabanlaydınız. Təşəkkür edirəm. Sağ olun.